Hər zaman inkişaf meyarını özünə hədəf seçən dövlətlər ilk növbədə hərbi, iqtisadi, təhsil və səhiyyə sahələrinin əsaslı inkişafına xüsusi önəm verir. Belə dövlətlər köklü quruculuğun təməlində demokratik qanunvericiliyi əsas tutaraq, sağlam cəmiyyətlərin formalaşdırılması istiqamətində müəyyən layihələri həyata keçirir. Dövlət əhəmiyyətli proqramların və yaxud layihə konsepsiyalarının mütəmadi tətbiqi buna misaldır. İnkişaf etmiş və ya inkişafda olan ölkələrin statistik göstəricisini nəzərə alsaq məlum olur ki, bizim ölkəmiz də bu tip islahatların təşkilini davamlı olaraq gözdən keçirir. Əvvəlki illərdən fərqli olaraq, bu il Respublikamızın ümumi informasiya gündəminin başlıca diqqəti səhiyyə sahəsinə çevrildi. Bu dəfəki mövzu xəstəxanalarla və yaxud tibb məntəqələri ilə bağlı deyildi. Əksinə, bu dəfə nəzəri reydlər yerli apteklərə tərəf üz tutmuşdu. Yerli əhali bir ağızdan yerli apteklərdə əczaçıların dərman preparatlarını alıcılara müxtəlif qiymətlərə təklif etdiyini söyləyirdi. Belə desək, dərman preparatlarına təyin olunmuş müxtəlif qiymət cədvəli bahalaşmaya səbəb olurdu. Əvəzində bircə cümlə bəs edir ki, əczaçılar da bu məsələ ilə bağlı yerli əhaliyə adekvat cavabı ünvanlayırdı. Dərmanlara təyin olunan qiymətlər apteklərdən asılı deyil. Əczaçıların da bu qiymətləri aşağı endirmə səlahiyyəti yoxdur. Nəticədə, dövlətimiz yerli ictimai sorğuları nəzərə alaraq mövcud problemi birdəfəlik kökündən həll etdi. Dövlətimiz tərəfindən ölkəmizə daxil olan dərman vasitələrinin çox qisminə müəyyən qiymət cədvəli təyin olundu. Dərmanlar ucuzlaşdı və stabil qiymətə endirildi. Bir sözlə, ucuz dərmanların satışı vətəndaşlarımızın dərdinə dərman oldu. Bununla əlaqədar Milli Məclisə də müvafiq gedişatı daima diqqətdə saxlamaq səlahiyyəti həvalə edildi. Elə de-facto telalayihəsi bu dəfə yerli apteklərdə dərmanların qiymətini araşdırır. Bu il sentyabrın 15-də Tarif Şurası 25 təsir edici maddə üzrə 250-dən çox dərmanın ucuzlaşdırılması ilə əlaqədar qərar imzalayıb. Qərara görə, yerli apteklərdə həmin həblərin alış-veriş dəyəri stabil vəziyyətə gətirildi. İqtisadiyyat və Sənaye Nazirliyi yanında anti-inhisar siyasəti və istehlakçıların hüquqlarını müdafiəsi üzrə dövlət xidmətinin məlumatına görə, dərmanların qiyməti ilə bağlı qanunu pozanları 50 min manat civarında cərimə gözləyir. Qiyməti tənzimlənən dərmanları baha satanlar və ya başqa formada vətəndaşlara aldadanlar daha çox cərimələnəcəyi nəzərdə tutulur. Bu cərimələr isə fiziki və hüquqi şəxslərə görə fərqlənir. Həmçinin apteklərdə süni qiymət artımına yol verən əczaçılara qarşı alıcıların müdafiəsi məqsədi ilə Səhiyyə Nazirliyinin nəzdində qaynar xətt əlaqəsi yaradılıb. Özbaşınalıqla üzləşən vətəndaşlar bu zənglər vasitəsilə şikayətini aidiyyatı qurumlara bildirə biləcəklər. Bu il ərzində paytaxt Bakıda bu və ya digər səbəblərdən qanunu pozan 14 sahibkara qarşı həbs qəti imkan tədbiri seçilərək obyekti möhürlənib. Respublikanın müxtəlif bölgələri üzrə ümumilikdə fəaliyyət göstərən 27 aptekdən müddəti keçmiş dərmanlar yığışdırılıb. Mütəxəssislərin fikrincə, dövlətimizin başlıca məqsədi ölkə daxilində sağlam rəqabətə əsaslanan biznes faktorunu yaratmaq və bunun timsalında yerli sahibkarlığı inkişaf etdirməkdir. Rəsmi statistikaya görə, hazırda ölkəmizdə 137 əcnəbi firma səhiyyə tipli məhsulların satışı ilə məşğul olur. Bizim yerli istehsalçı firmamızın sayı isə 18-ə bərabərdir. Belə olan təqdirdə yerli istehlak mənbəyi mənfi və ya müsbət halda əcnəbi firmaların dərmanlarına üz tutur. Məsələn, yerli firmalarımız daha çox Ukrayna, Belarus, Rusiya, Türkiyə və İran kimi tədarükçü ölkələrin istehsal etdiyi məhsulların satışı ilə məşğuldur. Əcnəbi firmaların çoxu isə bəzən mənşəyə bəlli olmayan dərmanları bizim daxili bazarımıza ötürür. Bununla da yerli apteklərdə normal şəkildə tənzimlənmiş alış-satış qiymətlərində dəyişkənlik halları baş verir. Bu isə ilk növbədə iqtisadi nüfuzun zədələnməsinə səbəb yaradan başlıca amillərdən biridir. Respublikamızın müxtəlif bölgələrində yerləşən yerli apteklərdən əldə etdiyimiz sorğu bir az fikirləri fərqli istiqamətə çevirdi. Yevlax və Mingəçevirdə həyata keçirdiyimiz sorğu bizi əczaçıların alternativ fikirləri ilə üzləşdirdi. Hər iki bölgədə fəaliyyət göstərən apteklərdə çalışan əczaçıların dediyinə görə, daha çox xərçəng, yüksək qan təzyiqi, şəkər, göz, ürək damar, asma və digər bu kimi xəstəliklərdən əziyyət çəkən vətəndaşların almaq istədiyi dərman
dərmanlar indi rekord səviyyədə ucuzlaşıb. Bronxial və bronxit, xroniki və kardioloji, o cümlədən bu qəbildən olan digər xəstəliklərdən əziyyət çəkən insanların artıq iynə ləvazimatı ilə yanaşı, atma dərmanları təxminən 2-3 qat aşağı qiymətə əldə etmək imkanları olacaq. Deyək ki, əvvəl xərçəng xəstələri xəstəliyin dərəcəsinə görə bir qutu dərmana 30-35 manat pul xərcləyirdisə, hazırda bu rəqəm 10-15 manat aralığında dəyişib. Odur ki, dərmanların dəqiq qiymətini elə əczaçıların öz dilindən eşidək. Növbə-növ dərmanlar ucuzlaşıb xəstəliklər üzrə. Ürək-damar xəstəliklərinə aid olan dərmanlardan ucuzlaşma çox müşahidə olunur. Ambroxol tərkibli dərmanlarda ucuzlaşma müşahidə olunur. Təzyiqə aid olan dərman modipin, amlodipin tərkibli tabletkalar əvvəlcə satış qiyməti 10 manat, 9 manat arasında dəyişirdisə, hal-hazırda qiyməti 4 manata, 3 manata satılır. Bəli, stikolin tərkibi dərmanlar, yəni başa aid olan dərmanlar 28 manat 80 qəpiyə, 30 manata satılırdısa, hal-hazırda qiyməti 9 manat təşkil edir. Bəzi əsasən təzyiq dərmanlarıdır, amlodipin tərkib dərmanlarıdır. Olmur, yəni həkimə, biz onunla həkimlə əlaqə yaradırıq. Yəni eyni qrupun molekulun dərmanlarını xəstəyə veririk. Yəni başa da salırıq ki, biraz bu tərkibdə var, yəni biz veririk. Yenidən bizə bir böyük siyahı gəlibdir. 1050 addır. Təzədən 1027 adı bir də təzədən bizə verilə çıxarmış. Bunlar da bir də dekabrın birindən sonra bunlar. Antibiotiklər, məsələn, çiftiosun qrupu, məsələn, bunlar harca 9 manat civarında idi. Yəni indi hal-hazırda 3 manat 37 qəpik parayla, hamı da eyni qiymətlə gəlir. Sonra başqa qruplardan, məsələn, ambroxol qrupu 4 manat 50 qəpik, 5 manat olan dərmanlar. Sonra daha beyin qan dövranı üçün dərmanlar var, çağırıcı ki, onlar 30 manat civarında olan gəlib 6 manat 50 qəpik, 8 manat. Dozalar yüksək olunan biraz 16 manat, onlar da məsələn 35-40 manat civarında. Bəzi dərmanlar ampula tərkibinə görə müxtəlif qiymət cədvəlləri ilə alıcılara təklif olunur. Məsələn, əvvəl bir qutunun içərisində 20 ampuladan ibarət olan dərman preparatı təxminən 10-12 manata alıcılara təklif olunurdu. İndi isə yeni istehsalda həmin qutuya 8 ampula əlavə edilib və satış qiyməti təqribən 15-18 manat civarında hesablanır. Elə əsəb xəstəliklərindən əziyyət çəkən pasiyentlərin istifadə etdiyi həbləri buna misal çəkmək yerinə düşər. Qanun bunu tələb edirsə, ona uymayan insan sözsüz ki, heyli olacaq çörəyindən olur. Birincisi, belə mən baxımını düzgündür. Haramçılıq deyək, onu başqa bir ad vermək olmaz, düzgündür. Çünki insanlar verilibsə, qanunu olsa, heyl olmalıdır, yəni olur. Və başardırsa da insan əlindən gələn qədər yaxşılıq eləməyə çalışmaqdır, yəni ucuz verməyə çalışmaqdır. Bunu baha verirsə, onu sözsüzcə cəzalandırılacaq. Dərman qiymətləri ucuzlaşsa da, bəzi əczaçılar yenə də qanunsuzluğa əl atmaqla məşğul olur. Onlar həmin dərmanları elə əvvəlki qiymətə satmaq arzusu ilə yaşayır. Çox vaxt onlara bu ucuzlaşma sərf etmir. Bəzən belə şəxslər vitrin siyasətini həyata keçirir. Belə desək, alıcı gəlir və ona lazım olan dərmanın olub-olmadığını sual edir. Əvəzində isə yox cavabı ilə üzləşir. Amma əczaçının daimi müştəriləri heç vaxt belə kəskin cavabla üzləşmir. Çünki hər zaman belə alıcılar üçün vitrinin alt hissəsində bir qutu da olsa dərman preparatı gizlin saxlanılır. Yerli aptek işçiləri isə bu cür şəxsləri insafsız adlandırır. Tibb dili ilə desək, Hipokrat heç vaxt belə insanların vicdani andını qəbul etməyəcək. Dərmanlar başqa-başqa adlan olur, bunu xəstə bilmir, da, yəni ki, eyni dərmandır, sinonimlərdir, ayrı-ayrı. Ola bilər ki, həmin dərmanı sən götürdün, dəyişdin, verdin də, məsəl üçün. Ona bir şok verdin. Sabahların xəstəyə sən başa sala bilməsən ki, o dərmandır, yəni ki, məsuliyyət sənin boynuna qalır. Ona görə, mən buna razıyım. Bu saat bizim sahədə hər çox adamlar, yəni bu sahədə, bu sahənin tam olmayan adamlar da var bu sahədə. Ona görə, o səhvlər ola bilər. Bizə də müraciət edir. Gəlir deyir ki, nə olar, bunu mənə dəyiş, mənə başqasından atıram. Biz deyirik ki, bu peçatdır da, buna peçat vurulub, yəni ştamp vurulub da, peçat. Buna görə biz götürüb belə satılmaz, bura yazılıq satıla bilməz. Sabah mən necə deyə bilərəm ki, bunu hardan almışsın məsələn. Biz ona qalıq qayımə ilə gəlir, ona görə xəstələrə biz yəni etiraz edirik də, dəyişmirik. Amma o deyir ki, tutaq ki, mənə burada xəstəxanada veriblər diabetom, mənə diabetom düşmür, qulmikron istəyirəm məsələn.
Hazırda Azərbaycanda 130 ton tibbi ampulator dərman ehtiyatı mövcuddur. Səhiyyə sahəsi üzrə mütəxəssislərin fikrincə, növbəti 76 il ərzində ölkəmizdə yerli əhalini pulsuz dərman preparatı ilə təmin etmək mümkündür. Yevlax rayon Mərkəzi Xəstəxanasının baş həkimi İlhami Quliyevin sözlərinə görə, səhiyyə ocaqlarının funksiyasını aktivləşdirmək üçün əvvəlcə aptek işi ilə məşğul olan özəl sahibkarı səhiyyənin sınaq imtahanından keçirmək lazımdır. Deməli, göbələ kimi gündə bir yerdə bir aptek əmələ gəlir. Bu apteklər açılışında müəyyən çaşmamazlıqlar var. Birinci, aptek açılışında əhalinin sayı nəzərə alınmalıdır. İkinci, orada həmin aptek açılanda tam standartlara uyğun olmalıdır. Həm gigiyenik, həm epidemik şəraitlər olmalıdır, dərmanı saxlanma qaydaları var. Bunlara tam əməl olunmalıdır həmin aptekdə. Və həmin aptekdə işləyən işçilər, yəni farmasevt, oranın rəhbəri ən aşağısı provizor olmalıdır. Yəni, aptekin ali savadlı əcazçı olmalıdır. Apteklərdən dərman preparatlarının satışı belə bu şəkildə yox. Tibb müəssisələrində ola, məsələn, xüsusi apteklər ola və tabiçilik ola bilən tibb müəssisələrində bu apteklərin. Orada nəzarəti də sırf həmin tibb müəssisələri tərəfindən, nazirlik tərəfindən nəzarət oluna bilər. Ölkəmizin daxilində dərman vasitələrinin istehsalı məqsədi ilə yerli sənaye tipli zavod və fabrikatların inşasına ehtiyac var. Məlumdur ki, paytaxt Bakıda yalnız kiçik ərazi vahidinə malik olan dərman sexi fəaliyyət göstərir. Əgər zavod və fabrikatların tikilişi həyata keçirilərsə, o zaman yerli dərman markalarının və ya brendlərinin tanıtımını dünya səviyyəsində təşkil etmək olar. İndi səhiyyə ocaqlarında müxtəlif laboratoriya mərkəzləri mövcuddur. Amma dərman preparatlarının hazırlanması üçün müəssisələrin olmaması geniş miqyaslı inkişafın önündə çəpər hörür. Baş həkim İlhami Quliyev söyləyir ki, daha çox SSR illərində hər kəs Belarus istehsalı olan həblərin keyfiyyətinə inanırdı. İndi də belədir. Şəkər xəstəsi belədir ki, bu şəkər xəstəsi insan həyat tərzidir. Bu elə birdən-birə xəstəni ağır vəzifə salan bir hal deyil. Yəni, uzun müddət xəstə ilə yoldaşlıq edir bu şəkər diyarıdır. İnsan öz canının, öz xəstəliyin qədrini, qiymətini bilməyir ki, bu nə cür, məsəl üçün, bu xəstəlikdir, bunun harada buna mənfi təsir göstərə bilər, ziyanlıq verə bilər, bu, belə hallar var. Onda da görsən ki, aparı verir o aptekler ki, aptek işçisi də bunu təbiidir ki, o bazar qısaləti, özü açıq da aptekini yaradıb, satır burada. Buna neyini yapar, deyə, götürür, malı haradan sizə götürə bilər. Onun lisensiyasında var. Malın qəbulu istəsə özü gətirə bilər, istəsə depodan ala bilər, istəsə şəxsi əllərdən dərman ala bilər. Onun məramnaməsində var o. O da o şəkildə götürür, dərmanı qoyub sata bilər, səndən də ala bilər, ondan da ala bilər, obisindən də ala bilər. Bu da ən ucuz yer, harasa gedib ora çıxır. Səhiyyə sahəsi üzrə fərqli iqtisadi model növünü formalaşdıran ölkələrdən biri də Ukraynadır. Ukraynada dövlət qeydiyyatından kənarda heç bir firma müstəqil və ya öz başına dərman preparatlarının satışı ilə məşğul ola bilməz. Yəni, pərakəndə satışı Ukrayna xalqı qəbul etmir. Bu ölkədə apteki olan sahibkar ilk növbədə dövlətin rəsmi qeydiyyatından keçir. Dövlət tərəfindən ona verilmiş dərmanları qiymətləri ilə bərabər satışına da razılığını bildirir. İki tərəfli razılıq aktında bütün apteklərdə dərmanların eyni qiymətə satışı əczaçılardan tələb olunur. Bunun müqabilində Ukraynada bütün əczaçılara dövlət tərəfindən orta aylıq əmək haqqı verilir. Müsahibim İlhami Quliyev isə bu məsələyə fərqli tərəfdən yanaşır. Tutaq ki, hər hansı Yevlax rayonunu götürür. Yevlax rayonunda 5-3-dən aptek açır. Bu təbiidir ki, Müsahiyyə Nazirliyinə nəzarət edə bilməz ki, bu dərman preparatlar keyfiyyət. Bu oğruq deyə bilər, doğruq deyə bilər, məsələn, bu şəkildə ola bilər. Amma bunun nəzarətin gücləndirməkdən ötəri mütləq bunun hər hansı bir tabeçiliyi olmalıdır. Bu tabeçiliyi də ki, indi bunlar, bəli, deyirlər, Səhiyyə Nazirliyinə lisensiya alırlar. İşləyən apteklərin çoxu lisensiyası işləyir. Qeyd edək ki, 2013-cü ildə Azərbaycan dövləti Ümumdünya Səhiyyə Təşkilatının bir nömrəli dostu seçilib. Ölkəmiz siyahı üzrə dünya səviyyəsində 5 növ irsi və ömürlü xəstəliklərdən əziyyət çəkən insanların pulsuz təminatçısı kimi tarixə düşüb. O xəstəliklər ki, hər zaman dövlətimiz tərəfindən belə insanların dərmanları və müalicəsi pulsuz təmin olunur.